Böyük ölçülü sobaya gedə bilən bişirmə qabları. Bu hazırda gördüyünüz Türkiyə istehsalıdır, 7 manat 50 qəpiyə. Bu isə ondan böyükdür, ancaq İran olduğu üçün qiyməti 6 manatdır. Bu da var, bu da 3 manat 50 qəpiyə. Və belə balıq qablarımız var. Bunların da qiyməti 2 manatdır. Sonra şirniyyat qabı böyük ölçüdə 5 manata. Bu şirniyyat qabı da 4 manat 50 qəpiyə. Bir çox çeşitli bakallarımız var. Paçkada 6 ədəd olur. Hər birinin paçkası 6 manatdır. Yəni biri 1 manata düşür. Baxın, çox gözəl çeşitləri var bizdə. Bunlar isə Türkiyə istehsalıdır. Bunların da qiyməti təxmini 10 manatdan başlayır. 12, 15, bu böyük isə 17 manatdır. Bir çox fərqli çeşidli çaşkalarımız var. Bunların da qiyməti 1 manatdan başlayır. Və böyük ölçülü saxlama qablarımız da var mağazada. Bunların kiçikləri 1 manatdır, böyükləri isə 2 manat, 3 manat belə dəyişilir. Baxın, lap böyük ölçülərdən qiyməti 3 manat.